Biz Azərbaycan Dövlət İqtisad Universiteti UNIQ olaraq Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin və birinci Vitse Prezidentimiz Mehriban Xanım Əliyevanın Biz birlikdə güclüyük və evdə qal sağlam qal çağırışına UNIQ-in bütün professor müəllim və tələbə heyəti adından qoşuluruq. Biz qayğıkeş dövlətimizə Fədakar həkimlərimizə, qəhrəman polisimizə, güclü ordumuza və koronavirusla mübarizə edən hər kəsə. UNIQ ailəsi adından təşəkkürümüzü bildiririk. Unutmayın ki, biz birlikdə güclüyük. Odur ki, evdə qal, sağlam qal.